Səni geri salan ən böyük vərdiş hansıdır? Biraz düşün. Bəzən deyirsən ki, həyatım niyə dəyişmir? Niyə hər şey yerində sayır? Halbuki cavab çox sadədir. Səni geri salan ən böyük vərdiş təxirə salmaqdır. Yəni, etməli olduğun işi sonra edərəm deyib dayandırmaq. Namaz hələ tezdir. Tövbə, yaşayım, sonra edərəm. İş, sabah başlayaram. Bu sonra edərəm sözü insanın həyatını ən səssiz şəkildə dağıdan vərdişdir. Çünki insan hər dəfə təxirə saldıqca həm ruhi gücünü itirir, həm də fürsətlər əldən gedir. Quranda belə buyrulur. Nəhayət, birinin ölümü gəlib çatdığı zaman o belə deyər. Rəbbim, məni geri qaytar ki, yaxşı əməllər edim. Yəni, insan geriyə baxanda anlayacaq ki, onu geri salan dünya deyil, öz tənbəlliyi və təxirə salma vərdişi idi. Unutma, həyatını dəyişməyə mane olan şey çətinlik deyil, sonra sözüdür.